Binə qəsəbəsində sakinlər su aydınlıqdır deyiminin əksini yaşayır. Evləri su basır. Problem nə ilə bağlıdır və həllini nə vaxt tapacaq? Mövzunu əməkdaşımız Rövşən Tahir araşdırıb baxaq. Xəzər rayonu Binə qəsəbəsində yaşayan sakinlərin şikayəti gördüyünüz bu mənzərə ilə bağlıdır. Yer altından çıxan sular onların rahatlığını pozur. Sakinlər yayqış demədən eyni problemdən əziyyət çəkirlər. Hətta deyərdim ki, yay aylarında burada yaşamaq daha dözülməz olur. Belə ki, əmələ gələn üfunət baş çatdadır. Sakinlər deyir ki, ətraf su içində olduğundan evləri nəmişlikdən erroziyaya uğruyur. Podvallarımız hamısı su içindədir. Mənim həyətim, bax, indi baxa bilərsiniz, 7 daşdır, doldurmuşam, keçə bilmirəm də oradan, yəni podval gölün altındadır. Antisanitariyyatdır, burada uşaq nətər yaşasın, burada nətər böyüdür uşaq. Bax, həyətimiz belə idi, biz indi doldurmuşuq, çəkdirirəm də, yəni yığılır ora, çəkdirirəm, ayda da 50-60 manat ona verirəm. Çəkiliş zamanı ortaya bir sual da çıxdı. Bu evlərin sənədi varmı? Qeydət almayıblar, qupça yoxdur, sənəd yoxdur. Belə bir şey dedilər ki, alınacaq, evlər yəni qeydətə götürüləcək, amma alınmadı, eləmədilər. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mövqeyini öyrəndik. Qurumdan bildirildi ki, qeyd olunan ərazidə kanalizasiya xətti yoxdur. Lakin qarşıdakı illərdə baş planda bu işlərin həyata keçirilməsi nəzərdə tutulub. Kanalizasiyanın çəkilməsi ilə problem həll olunacaqmı, bunu deyə bilmərik. Amma bir məsələni bilirik ki, sakinlər yaşayış üçün yararsız ərazidə məskunlaşıblar və burada ev tikmək üçün aidiyyəti qurumlar tərəfindən onlara müdaxilə olunmayıb. Amma sənəd də verilməyib. İndi sual yaranır. Bu vəziyyətdə kimdir müqəssir? Suallara cavab tapmaq üçün mövzunu açıq saxlayırıq. Bəxtiyar Məcidli, Rövşən Tahir, Səbuhi Mustafayev, ATV Xəbər.